Qəzaya düşdü, çox ağır avtomobil qəzasına düşdü. Avtomobil heç çox yararsız vəziyyətdə idi, amma onun içindən sağ çıxdı. Cərəyan vurdu onu bir ili, çox güclü cərəyan vurdu, sağ çıxdı. Lakin qismətində Allah ona ən ucun, ən şərəfli ölüm hazırlamışdı. Adi ölüm hazırlamamışdı, adi ölümlə getmədi o. Şəhid kimi getdi. Vətən müharibəsində qismətinə şəhidlik yazılan igidlərdən biri, başgizir İlqar Hüseynlidən danışacağıq. 44 günlük zəfər yürüşümüzün 44 yaşlı qəhrəmanı vətənpərvər olmaqla yanaşı, həm də nümunəvi hərbi fəaliyyəti ilə seçilib. Hərbi xidmətdən sonra gizirlik məktəbini bitirən İlqar ordu sıralarında 23 il xidmət edib. Qüsursuz xidmətlərinə görə dəfələrlə medal və fəxri fərmanlarla təltif edilib. İlqar 18 yaşında evdən çıxıb 308 əskərlikdən sonra gizirlik məktəbini oxuyub, hərbi xidmətdə qulluq edib. Yaxşı hərbiçi olub, yaxşı dost olub, yaxşı vətənpərvər olub, vətən canlı olub, balam. Ev üzü görmədi axı. Ondan sonra da dedim, bala çıx, gəl pensiyaya, evdə ol, qoca anayam, yanında olun. Mama dedi, yox, əvvələ dedi, ana vətən, ondan sonra ikinci sənsən. Əvvəl ana vətənimi azad edeyim, ondan sonra gələrim. Balam şəhid oldu. Döyüşə üzü, üz həvəsi ilə gedib, 23 il xidmətdə olub, hərbi xidmətdə. O pensiyaya da çıxa bilərdi, çıxmadı deyib. Vətənin torpaqlarını işğaldan etməmiş, mən pensiyaya çıxmıram, işğaldan sonra pensiyaya çıxaram. Ona da qismət bir gün şəhidlik zirvəsinə ucalması oldu. O şəhidlik tacını bizim başımızın üzərinə qoydu. 2016-cı ilin aprel döyüşlərinin də iştirakçısı olan başgizir İlqar Hüseynli vətən müharibəsi başlayan andan əş süzüm əməliyyatlarında şücaətlə iştirak edib. Piyada döyüş maşını komandiri kimi haqq savaşımızda düşmənə sarsıcı zərbələr vurub. Suqovşanın azad olunması zamanı isə qəhrəmancasına şəhid olub. Komandiri də söhbət edirdi ki, yəni qardaşıma tapşırmış nə qədər, yəni bu özü piyada döyüş maşının komandiri idi. Yaralılar çıxarmışdı, hətta döyüş gedən anda nə qədər yaralılar da çıxarmışdı. Və sonda Allah Taala ona şəhidliyi nəsib elədi. Bilirsiniz ki, yəni peyğəmbərlərimizdən sonra ən hündür zirvədir şəhidlik. Allah Taala deyir ki, şəhidlər ölməyin, onlar dirildilər, lakin siz bunu anlamırsınız, hiss etmirsiniz. Yəni Allah Taala ona gözəl bir şərəfli ölüm nəsib elədi, şəhidlik zirvəsini ucaltdı. Şəhidin həyat yoldaşı deyir ki, İlqarın vətəni olan sevgisi o qədər güclü idi ki, o hətta 3 övladını belə düşünmədən döyüşlərə atıldı. Canını vətənə qurban verən qəhrəmanla indi tək ailəsi deyil, onu tanıyan hər kəs fəxr edir. İlqarını fəxr edirəm, İlqarını qürur duyuram. İlqar çox yaxşı həyat yoldaşı, çox yaxşı ata olub uşaqlarına. Yəni ki, İlqar döyüşə qatılanda mən İlqara dedim, onun sonuncu zəngi oldu mənə ki, mən irəli gedirəm, hücuma gedirəm. Dedim ki, İlqar uşaqları fikirləş, sənin xəstə qızın var 15 yaşında. Ağır əqli geriliyi olan xəstə qızım var, İlqar onları fikirləş. İki dənə ikiz evladım var, onları fikirləş. Dedi ki, yox, mənə nəsə olsa uşaqları götürüb qayıdarsam rayona. Deyir, tarixə yazılan günlərin hamısı yaddaşlarda qalmır. Amma bizim şəhidlərimiz, İlqar, onlar tarixə, kitablara, dastanlara sığmayan bir qəhrəmanlığı göstərdilər. İlqar şanlı tariximizin məriflərindən biri oldu. Biz İlqarla qürur duyuruq, fəxr edirik. O bizim başımızı uca tutdu. Biz hər zaman başımız ucadır İlqara görə. İlqar hamımızın başını uca elədi. Qeyd edək ki, döyüşlərdə göstərdiyi şücaətinə görə başgizir İlqar Hüseynli ölümündən sonra vətən uğrunda medalı və vətənə xidmətə görə 3-cü dərəcəli ordeni ilə təltif edilib.